Salam dostlar, bugün təzə bir seri başladırıq və bu seridə yaşadığım paranormal olayları danışacağım və bu serinin birinci bölümündəyik. Birinci bölümündə indi ilk danışacağım paranormal olay odur ki, mən uşaqlıqda kəndə getmişdim, anam atam yox idi, sadəcə nənəm və bir dənə qohumla onun arası var idi. O qohumum o qohumum 6, mən isə 7 yaşında idim. 7 yaşındaydım. Ona oyuncaq almışlar və mən də oyuncaqla oynamaq istəmişdim çoxlu. Amma mənə icazə verməmişdilər, qohumum icazə verməmişdi. Və o gün axşama hamı yatandan sonra oyuncaq oynamaq üçün qalxdım. Mən gözümə yuxu girmədi, mən də qalxdım. Qalxdım, nə oldu? İndi qalxdım, amma oyuncağı açmamışdı onun qohumum. Yəni sabahçı gün biləcəklərdi. Amma yenə də əsas oynayacaqdım. Mən sonra getdim, oyandım. Oyanandan sonra oyuncağım olan otağa getdim. Və oyuncağım olan otaqda oyuncağı almağa getdim. Amma oyuncağı almağa gedəndə orada oyuncağın qabağında 3 dənə silüet gördüm. Yəni, məsələn, 3'ü də oğlan kimi idi. İkisi bənövşəyi, biri qaraydı. İkisi hündür, biri arıq və kök. Biri arıq, ikisi kök idi. Biri hündür, ikisi də qısa idi. 3 dənə qapqara, üzləri görünməyən qəribə bir silüet idi. Çox qorxunc idi. Birinin başında qəribə papaq var idi. Biri sadəcə normal özü idi. Digərinin isə əlində bir dənə şişə var idi. Sonra mən qorxudan nə edəcəyimi bilmədim. Bir neçə saniyə yerində donub qaldım. Sonra otağıma qaçdım. Otağımın qapısını kilitlədim. Bir neçə dəqiqə yorğanın altında qaldım. Sonra yuxu getmədi deyə nənəmin yanına getdim. Sonra nənəm sabahçı gün oyananda mənə görüb mənim öz yatağıma daşdı. Sonra olanları mən oyanıb hamıya danışdım. Nə oldu sizcə? Heç kim inanmadı və hamı məndən dalga eləməyə başladı. Əsas da mənim balaca qohumum. Yəni, bu olay məni bahalıya patladı. Həm oynayamadım, həm böyük bir travma qazandım, bir paranormal olay qazandım. Həm də hamı dalga keçir. Hələ də qohumum hələ də bəzən yadıma salıb məndən dalga keçir. Amma əsas odur ki, video çıxdı. Belə paranormal videoların serisinin 2-ci, 3-cü və digər partlarının gəlməsi istəyirsə like atın və ya yorumlara yazın. 5 like gəlsə bunun 2-ci partını çəkəcəyəm. Sağ olun, var olun, yaxşı olun. Bu birinci part.